Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Ermənistanda əsir saxlanan Azərbaycan ordusunun əsgəri Hüseyin Axundov ailəsi ilə əlaqə saxlayıb. Bu barədə Modern Azı hərbçinin anası Şəlalə Axundova bildirib. Dünən oğlumla danışdım, şükür, yaxşıdır oğlum, yaralar yoxdur, sağalıb, amma arıqlayıb. Telefon danışığı Qızıl Xaç Komitəsi təşkil etmişdi. Hüseyin yaxşı olduğunu, hər şeyin qaydasında olduğunu dedi. Hazırda xəstəxanada müalicə alan Axundova söyləyib. Balacığım.